الركن الرابع من اركان الاسلام صوم رمضان اسلام وركنlerinden dördüncüsü Ramazan orucudur. As-siyam yanqesme ila qismeyn, siyam fard u siyam nafil. E Oruç da iki yerə bölünür, fərz oruc və də nafil oruc. Men siyam al fard siyam Ramazan. Islam fərz oruçlarından biri də Ramazan orucudur. Yajib siyam shehr Ramazan ala kull muslim. Ramazan orucunu tutmaq hər bir müsəlmana aql ağlı başında olanə بالغ كبير ليس بصغير يعني حد بو بوي اولا يعني وشخ اول قادر على الصيام خرج به العاجز عن الصيام اما لكبر سن او لمرض هم سنن قادر اولا هر بير يعني قدرته اول ما انا داخل ديل ان خستله و ياخد باشكا اول انا داخل ديل مستوطن غير مسافر بين زماندا يبر يرده ياشيب سفرده اولميان هر كسه فرضدر ولا بد ان تخلو المراه من الحيض والنفاس və qadınlar üçün də qadın mütləq nifastan və adi xəstəliklərindən azad olmuş olmalıdır. Yəni xəstəlik vaxtı onlara oruç tutmaq olmaz. يمسك عن الطعام والشراب وسائر المفطرات من أذان الفجر إلى أذان المغرب والله أعلم. İnsan ə, sübh azanından məğrib azanına qədər yeməkdən, içməkdən və orucu pıtpozan digər əməllərdən uzaq olmalıdır. Düzünü Allah bilir.